Hazırda piyada keçidinin hər iki tərəfində girişinə dəmir barmaqlıqlar qoyulub. Lakin bu barmaqlıqlar olmasa belə düşünmürəm ki, hansısa piyada bu keçid vasitəsilə yolun qarşı tərəfinə keçməyəcək edə bilərdi. Paytaxtın ən işlək yollarından olan Koroğlu Rəhimov küçəsindəki bu yerüstü keçid xeyli müddətdir tikilib başa çatdırılmır. Səbəbi bilinmir. Biz isə aydınlaşdırmağa çalışacağıq. Namım neçə ildir belə bu vəziyyətdə görürəm. Aşağısı neçə ildir? İki olar, bəlkə də çox olar. Olur mu arada ixırda iş geçsin burada? Yox. Bu axır vaxtlar görməmişəm. Düzəltmək lazım. Camaat əziyyət çəkir, gediş gəlir. Ancaq bu tikisə daha yaxşı olar da. Bu camaatın gediş gəlişi üçün yaxşı olar. Düz 10 ay əvvəl avtomobil yolları üzrə Dövlət Agentliyindən çəkiliş qrupumuza tikintinin dayanması ilə bağlı bu cavab verilmişdi. Sürgülən piyada keçidinin tikintisi müvəqqəti olaraq dayandırılıb, maliyyə vəsaiti ayrılan kimi tikintinin davam etdirilməsi nəzərdə tutulur. Tikintinin niyə hələ də başa çatmaması ilə bağlı avtomobil yolları üzrə Dövlət Agentliyindən deyildi ki, işlər bir ilə yaxında dayandırılıb. Layihədə düzəlişlər və dəqiqləşdirmələr aparılır. İşlər yekunlaşdıqdan sonra tikintiyə start veriləcək. Təkcə Koroğlu Rəhimov küçəsində yox, paytaxtın bir sıra ərazilərində tikintisi yarımçıq qalan keçidlər var. Elə onlardan ikisi təkcə Hövsan yolunda yerləşir. Düzdür, keçiddən istifadə edib yolun bir tərəfindən digər tərəfinə keçmək olar. Amma kənardan o qədər səliqəsiz görünür ki, heç kəs cəsarət edib bu keçidlərdən istifadə etmir. Nə pəncərələri var, nə də pləkənləri tamamlanıb. Belə tikimlər elə-belə də qalır. Hamısı ancaq ayrı pulu yiyib basıb yiyirlər. Neçə ildir bu vəziyyətdədir? Xanım, çoxdur. Demək olar, nə qədər bir 3 il, 5 il olar. Hövsan yolunda da yerüstü piyada keçidlərinin tikintisinin yarımçıq qalması ilə bağlı qurumdan bildirildi ki, yolun tikintisi yekunlaşdıqdan sonra bu keçidlər də istifadəyə veriləcək. Qurumdan o da deyildi ki, paytaxtın digər ərazilərində tikintisi dayandırılan keçidlər yoxdur.